Fikrində bir məsələ tutmusan, bu işi alındıra biləcəksənmi? İki variantla gəlmişəm, sarı və yaşıl. Sənə uyğun olan, enerjinə uyğun olan bir rəngi seç və cavablara baxaq. Birinci variant sarı, ikinci variant yaşıl. Siz seçin, gəlin başlayaq. Birinci variantdan başlayaq, sarı rəngdən. Bu arada qeyd edeyim ki, mənim yeganə profilim var TikTokda, Tarotçu Səma. Səma Tarot olaraq tanıyırsınız. Başqa adlar, başqa belə bir adlar mənim heç bir aidiyyəti yoxdur. Yeganə bu profilim var. Yeganə də əlaqə nömrəsini qeyd etmişəm. Xəbərdar eləmək istədim. Gəlin başlayaq. Fikrində tutduğun məsələ sənin üçün xeyirlidirmi? Çətinliklər varmı və çətinliklər nə olacaq? Sənə bu məsələdə dəstək olacaqmı? Gəl birinci bunlara baxaq. Sənin üçün xeyirlidirmi? Fikrində tutduğun məsələ sənin üçün çox xeyirlidir. Sənin güc qazanacağın, gücünü, stabiliyini bərpa edəcəyin bir addım olacaq sənin üçün. Əgər bunu alındıra bilsən, dilim çaşdı. Yəni bu sənin enerji sahənlə əlaqədar ola bilər, işindən əlaqədar ola bilər. Əslində xeyirlidir bu addım atsan. Çətinlik olacaqmı? Çətinlik, bəli, burada çətinlik ola bilər. Bir insan tərəfindən ola bilsin ki, hansısa negativlər, manilər eləmək istəyə bilər. Bu gənc bir insandır. Burada daha çox kişi enerjisi çıxır. Gənc bir insan tərəfindən bu işə mane olacaq bir durumlar ola bilər. Bir də maddiyyatla əlaqədar bu işdə çətinliklər ola bilər sənə. Dəstək olacaqmı bəs bu işdə sənə? Dəstək də sənə təklif olacaq dəstək. Amma o təklif sadəcə sözdə olacaq da, əməldə olmayacaq. Kimsə sənə bu məsələdə mən sənə dəstək olaram deyəcək, amma inan ki, boş sözlərdir. Sadəcə dayaz bir insandır. Hansısa məqsədi var sadəcə və dəstək görmürəm burada. Okey, gəl buna baxaq. Bu məsələni alındırmaq üçün nə etməlisən? Bu məsələni alındırmaq üçün hansı addım atmalısan? Fikrində tutduğunu alındırmaq üçün hansı addım atmalısan? Alınacaqmı? Və nəticəsindən razı qalacaqsanmı? Hansı addım atmalısan? Bu məsələni alındırmaq üçün, belə deyim də, ətrafında birinci sənə boş sözlər verən insanlara uzaq tutmalısan. Çünki, bax, sən düşünürsən ki, hə, filan kəs belə dəstək olacaq, filan şey belə olacaq, filan kəs belə olacaq. Yəni, o şeylərdən uzaq durmalısan. Sənin motivasiyanı salan insanlardan uzaq durmalısan. Səni bu fikirdən yayındırmaq istəyənlər olacaq. Yəni, nə etməlisən? Yeganə olan bir şey, keçmiş sistemi dağıdıb daha qətiyyətli, daha qərarlı olmalısan. Bu, alındıra biləcəksənmi? Gəl baxaq. Alındırmağın mümkündür əgər bu məsələni hər kəsə danışmadan gizli saxlasan. Gizli saxlayıb sadəcə nəticəsindən paylaşsan, bəli, zaman içində, 6 vaxt içində, 6 gün, 6 həftə, 6 ay, 6 vaxt içində sakit-sakit bu məsələni alındıra bilərsən. İşin əsas, belə deyim də, sirri susmaq və hər adamla paylaşmamaqdır. Bu, sadəcə gizli addımlar atmalısan. Razı qalacaqsanmı nəticəsindən? Bəli, nəticəsindən də razı qalacaqsan, istədiyin olacaq, rahatlaşacaqsan, düzdür. Ola bilsin ki, sən bu işi alındıranda, tutaq ki, ətrafında insanların qalmadığını görəcəksən. Zaten bu əvvəldən də deyilibdir ki, bu prosesdə sənə dəstək olmayacaq, sadəcə boş sözlər olacaq, sadəcə özünə güvənərək addım atmalısan və bəli, alındıra biləcəksən. Gəlin ikinci varianta baxaq, yaşıl rəng. İkinci variantımız yaşıl rəngdir. Gəl buna baxaq, yenə də eyni sual. Fikrində tutduğun məsələ sənin üçün xeyirlidirmi? Bunu alındırmaqda çətinlik varmı və ya çətinlik nə olacaq və dəstək olacaqmı? Xeyirlidirmi sənin üçün? Bu sənin üçün elə bil ki, hələ ki, sən hələ tam heç bu fikri dəqiqləşdirməmisən, qarışıq məqamlar ola bilər, hələ heç bunu necə addım atacağını otuzdurmamısan. Sadəcə plandır, bəlkə də bunu eləyim, bəlkə də bunu alındırım. Elə bil ki, içində bir çıxış yolu istəyirsən, çıxış yolu axtarırsan ki, hadisələri kontrol altına alasan. Yəni, belə deyim də, hələ tam qərar verdiyin bir durum deyil, hələ addım atacağın bir vaxt deyil. Gəl belə baxaq. Okey, yenə də baxaq, xeyirlidirmi sənin üçün? Xeyirli addımdırmı sənin üçün? Zamanı deyil sadəcə. Xeyirli addım ola bilər, amma sadəcə hazırda heç bir plan qurmamısan və zamanı deyil. Biraz zamandan sonra ola bilər. Gəl belə baxaq. Çətinlik nədir? Bunu addım atmaqda çətinlik nədir? Burada elə bir çətinlik yoxdur. Sadəcə hazırda sənin üçün zamanı deyil. Yəni, bəli, uğurlu bir addımdır, yaxşı bir addımdır, amma bir müddət sonra, indi yox. İndi sadəcə olaraq öz gücünü bərpa etməlisən. Gəl belə baxaq. Dəstək olacaqmı bu addımı atmağımda? Dəstəkdən çox əngəllər olacaq. Yəni, belə deyim sənə, mane olmağa çalışacaqlar səni. Əngəl maddi əngəl də ola bilər burada və yenə deyim,
bir var birinci variantdakı kimi söz verir olacağam olmayacaq. Bir də var ki, ümumiyyətlə söz verən yox, daha da səni bu yoldan çəkindirmək istəyənlər olacaq. Gəl baxaq, fikrindəki məsələni alındırmaq üçün nə etməlisən? Alınacaqmı? Razı qalacaqsanmı? Gəl belə baxaq, nə etməlisən? Nə etməlisən? Ciddi bir plan qurmalısan hazırda. Gözləməlisən, gözləmə rejimində qalmalısan. Çünki yenə deyirəm, hazırda bu addımı atmaq üçün sənin maddi, mənəvimi, fizikimi elə bir gücün yoxdur. Sadəcə uyğun bir plan qurmalısan bu addımı atmaq üçün. Alınacaqmı? Alındıra biləcəksənmi? Alındıra biləcəksən əslində, yenə deyirəm. Amma bax belə deyim də, kiminsə başqa bir dəstək ola bilər, kimdənsə dəstək ala bilərsən və yaxud da ki, özün tamamilə uyğun olduğunu biləndə, bəli, alındıra biləcəksən. Amma yenə deyirəm, hələ ki vaxtı deyil. Alındırsan razı qalacaqsanmı? Alındırsan, bəli, özünü qalib hiss eləyəcəksən, razı qalacaqsan, hər tərəfdən razı qalacaqsan. Sadəcə kartlar sənə yenə deyir ki, hazırda addım atma. Gəl yenə də nəticə olaraq bu suala bir dənə cavab verək. İndi o addımı atsan xeyirlidirmi? İndi. Gözləmə rejimində. Gözlə, gözlə. Çünki sən hələ ki bilmirsən, araşdırmamısan tam bu addım üçün. Ona görə də sadəcə plan qur, ondan sonra bir müddət sonra addım ata bilərsən. Aldım, qəbul edim. Ətraflı baxım üçünsə profildəki nömrə ilə əlaqə saxla.